kompensasiyalardan danışacağıq. Hansı ki evlər söküləndə verilir o kompensasiyalar, təzminat ödəyirlər. Kim sökürsə, hansı qurum tərəfindən ya da dövlət tərəfindən sökülürsə, onlara ev sahiblərinə, mülk sahiblərinə xüsusi təzminat ödənilir. Amma mənzil sahibləri əksər hallarda ödənilən kompensasiyadan narazı qalır. Bu proses necə aparılır? Necə hesablanır? Necə qərar verirlər ki, bu mənzilin dəyəri bu qədərdir? Ya da verdikləri məbləğə həmin vətəndaşlar başqa bir ərazidən özlərinə mənzil, ev ala bilirlərmi? Bütün bu sualları aydınlıq gətirməyə çalışmışıq. Əgər belə bir probleminiz varsa, diqqətiniz bizdə olsun. Köhnə tikililər sökülür, vətəndaşlar köçürülür, yerində yeni binalar, çox mərtəbəli binalar tikilir. Amma bir də görsən ki, bəzi vətəndaşlar evindən çıxmaq istəmir. Səbəb isə həmin şirkətlərin verdiyi pulun kompensasiyanın onları qani etməməsidir. 1600 deyirlər, yanıblar, daha onu artıq vermir. Siz nə qədər istəyirsiniz? Biz 2,5. Metro yaxındır, şəhərin içidir, neçə ildir yaşayırıq burada. İçəridən ölçürlər, divarı eczadı saymırlar. Kimi necə allatdılar, elə də yola salırlar. Bunu 1320 manatdan yola salırlar bu həyətdir. Allatdılar, bin nə qədər pul verdilər, 500 də vermədilər. De, bugün öldük fikirdən. Davleni vurdu başına, öldük. Bax, zaman oğlan. Ev verirlər, 20 kvadrat deyir, artıq verir. Ancaq pul istəyən o pulu vermirlər. Adam var, deyir ki, mən istəmirəm, pulumu ver, mən gelib başqa yerdə alıram. Bunlar dedir ki, ev pul istəyirsən, sən 1500-dən, 1400-dən, la patolog 1600-dən verir. Buranın yiyəsi görə razılaşıb gedib də, hə? 1320 manatdan razılaşıb. Bax, bura nədir, Zibil xanım? Bakıda hər il yararsız hesab edilən, eyni zamanda müxtəlif dövlət layihələrinin reallaşdırılması məqsədi ilə bina və obyektlər sökülür. Bu zaman sökülən evlərə və obyektlərə təzminat məsələsi isə mülkiyyətçi və qarşı tərəf arasında mübahisələr yaradır. Ola bilər ki, dövlətə ehtiyac üçün sökülmə olsun. Burada artıq dövlət özü qabağa düşür və mülkiyyətçi ilə ünsiyyətdə o dövlət orqanı çıxış edir. Bəzən isə ümumi xarakteri sərəncamlar olur. Şəhər salma məqsədi ilə şəhərin görüntüsünün gözəlləşdirilməsi. Bu da tapşırılır hansısa mənzil tikinti kooperativlərinə. Və mənzil tikinti kooperativləri artıq vətəndaşla ünsiyyətə girirlər və burada çoxlu mübahisələr ortaya çıxır. Ekspertlər deyir ki, mübahisələrin yaranmasına səbəb bu sahədə qanundakı boşluqlardır. Belə ki, qanun ancaq dövlət ehtiyaclarına görə sökülmə hallarını tənzimlədiyi üçün MTK-lar tərəfindən hansısa şəxsin evinin sökülməsi və ona görə kompensasiya ödənilməsi mübahisə predmeti yaradır. Vətəndaş buna razılaşmaya da bilər. Hər səndib Konstitusiya Məhkəməsinin müəyyən qərarları var ki, o qərarlar müəyyən dərəcədə mənzil tikinti kooperativlərinin yolunu açır. Amma bu məsələlər yenə deyirəm, hər bir halda dəqiq deyil və yeri gəlsə vətəndaş burada ümumiyyətlə həmin layihəyə qarşı etiraz edə bilər, öz evindən çıxmaqdan imtina edə bilər. Mülki məcəllənin 211-ci maddəsinə görə mülkiyyət hüququna xitam verildikdə əmlak onun bazar qiymətinə əsasən qiymətləndirilməlidir. Bu zaman obyektivliyi təmin etmək və əmlakın real bazar qiymətini təyin etmək üçün müstəqil qiymətləndiricilərdən də istifadə edilir. Və bazar dəyərinə uyğun vətəndaşlara təzminat verilməlidir. Çünki şəhərin digər ərazisində verilən təzminatla mərkəz ərazisində verilən təzminat uyğunlaşmır. Mərkəz ərazisində sökülən evlərə verilən təzminatsa həmin vətəndaşın yaşadığı ərazilərə uyğun yerdən ev tapmasına təbii ki, ciddi problemlər yaradır. Hər hansı bir şəxsin mülkiyyətində olan əmlakın qanunvericilikdə nəzərdə tutulmuş əsaslarla həyata keçirilən tədbirlərdən başqa mülkiyyətçidən məcburi alınmasına yol verilmir. Evlərin və obyektlərin sökülməsi ilə əlaqəli olan maraqlı tərəflər mülki qanunvericiliyin tələbləri nəzərə alınmaqla ödəniləcək təzminatın həcmini qarşılıqlı razılaşma əsasında müəyyən etmək hüququna malikdirlər.